1918-ci il 28 may tarixində ilk dəfə olaraq Azərbaycan Xalq Cümhuriyyəti Gürcüstanda elan olunur. Onu da qeyd edim ki, ilk Azərbaycan Demokratik Xalq Cümhuriyyəti hökumətinin başçısı həmin dövrlərdə Fətəli xan Xoyski seçilir. Azərbaycanın ictimai-siyasi xadimi Fətəli xan Xoyskinin qəbri isə gördüyünüz kimi bugün paytaxt Tiflisdəki Nəbadət bağındadır. Fətəli xan Xoyskinin həyat yoluna nəzər salan Gürcüstanlı soydaşımız Sahib Mustafayev Tiflisdə ona qarşı hazırlanan sui-qəsdən danışıb. 28 aprel 1920-ci ildə Bakı şəhəri Bolşeviklər tərəfindən zəbt edildikdən sonra Fətəli xan Xoyski Tiflisə köçməyə məcbur olur. 1920-ci ilin iyun ayının 19-unda Fətəli xan Xoyski Tiflisin İrəvan meydanında erməni daşlaqları tərəfindən xaincəsinə arxasından güllə vurularaq qətlə yetirilir. Sahib Mustafayev həmçinin Gürcüstanda fəaliyyət göstərən Azərbaycan dilli məktəblərdə Azərbaycan tarixinin tədris edilmədiyini vurğulayaraq 28 may Azərbaycanın Respublika gününə həsr olunan xüsusi bir dərs proqramının keçilə biləcəyini bildirib. Azərbaycan Respublikası Gürcüstan üçün xarici dövlət olduğuna görə bugün Gürcüstanda fəaliyyət göstərən Azərbaycan dilli məktəblərdə tarix, Azərbaycan tarixi fənni tədris edilmir. Və tarix dərsliklərində isə müstəqillik haqqında heç bir məlumat yoxdur. Gürcüstanda əsrlər boyu Azərbaycanlar yaşayıblar. Uzun illər boyu Gürcüstanda yaşayan Azərbaycanlar zəngin tarixə malikdirlər. Gürcüstan Milli Tədris Planına əsasən hər bir müəllim tematik cədvəlinə dəyişiklik edə bilər və mövzular sala bilər. Və yaxşı olardı ki, 28 may ərəfəsində də tarix müəllimləri Azərbaycan dil məktəblərində 28 may haqqında şagirdlərə mövzu oxumuş olsunlar. Məlumat üçün onu da bildirək ki, Tiblisidəki Nəbatət bağının ərazisində Fətəli xan Xoyski ilə yanaşı Azərbaycanın məşhur dramaturqu Mirzə Fətəli Axundzadə, Azərbaycan şairi Mirzə Şəfi Vazeh və Mehdiqulu xan Vəfa, Azərbaycan Demokratik Respublikasının görkəmli xadimləri Həsən bəy Ağayev, Məhəmməd Həsən Hacınski və digərləri dəfn olunublar.